Sorayım, abi bana da sor, oldu aramızda, yani müdür başkanı. Neyle, ona bir açıklama versin, mümin yatır, sen kafir durar, kafir yatır. Sen ona bir açıklama verebilirsin, ne tür olabilir ki? Müslüman, yani mümin yatır, sen durdu, kafir oldu, kafir yatır, durdu, mümin oldu. Yo, hadise gelir ki, yusbihur raculu mu'mina ve yumsi kafira. Diyor, insan diye mümin olarak sabahlayar, kafir olarak akşamlayar. Ve yumsi mu'mina ve mümin olarak akşamlayar. Ve yusbihu kafira ve kafir olarak sabahlayar. Şimdi çattı yoksa yine karanlık kaldı. Yok, yatmak sohbet geçmiyor axı. Yer ki akşamlıya mümin ol akşam akşamdı mı akşam vakti mümindi. Sehere kadar kafir. Yani o demektir ki fitneler o kadar çok olacak. Az bir vakti insan değişecek. Bəli, bəli, bəli. Yani bu yani bak fikir hadisin evveli var da. Hadisin evvelinde Peygamber sallallahu aleyhi ve sellem ne diyor? Diyor ki badiru bil a'mali fitenen ka qita'il leylil muzlim. Yani karanlık gece parçası kimi fitneler gelmezden evvel emellere telesin. Tesevvür edin. Zulmet karanlıkta göz göz görmür. Yolu gidə bilərsən. Göz gir çıxmaq istəyən görsən bir də baxsan ki quruntu oydasa. Mümkün deyil də zulmət qar. Yəni peyğəmbər salsan o fitnələr nəyə bənzətdi? Zülmət, yani ona göre onu tutmak lazım da. Deməli o zülmət qaranlıqda insan yolu gedə bilmədiyi üçün yani vaxt gələcək o cür fitnələr olacaq. Yani insan ayırt edə bilməyəcək. Yani az bir zaman ərzində sübhlə axşam nədir ki? Onun ərzində insan dəyişiləcəkdir. Yebi'u dinehu bi aradı minə dünya qalil və dinini dünyadan az bir şeyə satacaqdır. Çatır mı? İndi çatdı. Karanlık kalmadı ki. Ha. Qəlblər Allahın əlindən də istəsə çevirir. Bəli. Hədis var. İnnəl qulubə beynə usbu'ayn min asabi'ir rahman. Yuqallibuha keyfe yəşə. Qəlblər Allahın barmaqlarından iki barmaq arasındadır. İstədiyi kim çevirir? Ola bilər ki, o müsəlman, mümin, Allah qəlbin çevirsin, məsələn, kafir eləsin. Allah eləyər. Əgər o mümin istəyir ki, Allahın yolundan ayrılmasındır. Ölənə kimi o yolda ölsün, Allahın yolunda ölsün. Elə müminə Allah qəlbin çevirib kafir eləyər. Məsələyə düzgün yanaşmaq lazımdır. Allah-u Teala durduğu yerdə insanı azdırmır. Onun meyli olsa onu azdırdı, qəlbin çevirir. Bəli. Yəni o azmağa, yəni layiq olmasa Allah-u Teala azdırmır. Deməli, səbəb kim? Səbəb insanın özüdür. Səbəbsiz Allah durduğu yerdə olmur. Çünki hədisdə nə gəlir? Axırında. Ona ki, hədisi yaxşı qulaq assa, yaxşı. Yəni, orada aydın olur. Yəbi'u dinəhu li'aradı minə dünya qalil. Dinini dünyadan az bir şeyə satır. Bax, söhbət burada gedir. İndi məsələn, mən misallar gətirəcəyim, indi yəni başqa şeylər də ola bilər də. Yəni, insan qarşılaşır, hər hansı bir dünyadır. Yəni, onu əldə etmək üçün o dinindən keçməlidir. Mömin var, deyir ki, heç vecimə deyil, mən dinimdən keçmək lazım deyil. Adam da var, deyir, yox. Bunu eləyim, sonra yenə baxaram. Çatır mı? Çox şeylər ola bilərdi. Adi haramlar özüdür. Sən, misal üçün, saqqalın qırxılması. Filan işdən ötürü saqqal qırxmasan götürmürük. Deməli, dünyaya görə nə idi? Saqqalını qırxır. Misal üçün, hələ bir misallardan biridir. Deməli, nə etdi? Hətta burada küfr olmasa da dünyadan bir şeyə görə, məsələn, sahabələr, məsələn, dinin bizə çatması üçün mallarından keçdilər, canlarından keçdilər və din bizə gəlib çatır. Amma bizdə isə bir dənə problem yaranır, deməli, ona görə bundan keçir. Onlar isə razı, bütün dünya keçsin, yəni onun dini getməz.
Adam sən, yəni bu sənə gətirdiyi sözü gətirirəm ki, o istəmək söhbəti var. Qəlbən istəmək tək kifayət eləmir. O qəlbən istəyirsə insan o həyat, yəni həqiqətdə də onu doğrultmağa çalışmalıdır. Yaşamalıdır. Məsələn o vaxtı Peyğəmbər sallallahu əleyhi və səlləm dünyaya gəlməsinə 2 ay qalmış Əbraha böyük qoşundan gəlir, məlum hadisədir. Və onda müşriklər nə oldu? Müşriklər qaçdılar, amma Allah Təala qorudu da evini qorudu. Və ona qədər, yəni o Qureyş qəbiləsi qorxu içərisində yaşayırdı, başqaları onları belə deyək, qovurdu, didərgin salırdı, onlara zülm edirdi. Amma bu hadisədən sonra, bu hadisədən sonra nə oldu? Dedilər ki, bunlar evi qoruyanlardır, bunlara toxunma olmaz. Ondan sonra onlardan başladı artıq rahat səfərlər, ticarətlər. Sonra Peyğəmbər s.ə.v. dünyaya gəlir və 40 yaşında ona peyğəmbərlik verilir və haqq dəvətlə ortaya çıxır. Və onda Peyğəmbər s.ə.v. nə deyir? Deyir ki, lə iləhə illallah tuflihu, lə iləhə illallah deyin, xoşbəxt olasın. Amma onlar nə dedilər? Onlar nə dedilər? Necə ki, Qasas surəsində keçir ki, İnnəttəbi'il hudə məəkə nütəxəttaf min ardinə. Deyir ki, ey Muhammed, biz sənə tabi olsaq, biz ölkəmizdən didərgin salınacaq. Deyir, ey Muhammed, əgər biz sənə tabi olsaq, sən gətirdiyinə də, biz ölkəmizdən didərgin salınacaq. Amma Allah Taala nə cavab verir? Avaləm numekkin lehum haraman aminan yucba iley semarat kulli şey. Məgər biz onlara hər yerin meyvəsi gətirilən əminaman ölkəni vermədikmi? Siz necə bunu deyə bilərsiniz axmaqlar? Sizə əminamanlığı verən Allah, ruzini verən Allah və bu da Allahın rəsulu. Onun dediyinə tabi olmaq. Məsələn, peyğəmbər sallallahu kimin rəsuludur? Allah Taala tərəfindən gəlib də. Onun dediyinə tabi olmaq. Əminamanlığı artırmalıdır, azaltmalıdır. Artırmalıdır. Yəni siz ne? Yəni özləri də bilirlər ki, onlara əminamanlıq verən Allahdır. Ona qədər pis gündə yaşayırdılar və bu da Allahın elçisidir. Və onun gətirdiyinə tabi olmaq, fəsaqqal da onun gətirdiyidir. Və digər əmirlər və həmçinin qadağalardan çəkinmək. Deməli, insan nə qədər tabi olursa və bir o qədər əminamanlıq, bir o qədər ruzi gəlir. Yəni, sən, insan fikirləşməməli mən saqqalına olan ruzi kəsir. Əksinə, sənin tabi olmağın ruzinin artmasına səbəbdir. İndi də məsələn, həmən eyni ilə Qureyşin sözünü deyənlər vardır ki, əgər biz belə olsa, riayət eləsək, bizə, nə bilim, belə eləyəcəklər, bizi deport eləyəcəklər. Ona görə insan onlara məhəl qoymalı yox, yuxarı Rəbbinə yönəlməli. Söhbət budur, tövhid budur, yəni insanın tövhidi anlaması, yaşaması, doğrultması. Ona görə məsələn, mən istəyirəm, amma istəyirəm demək kifayət eləmir, amma istəyirəmdən sonra onu insan doğru yerdə axtarmalıdır. Məsələn, mən deyirəm ki, ihdinəs sıratə müstəqim. Hər namazda məni doğru yola yönəlt. Məni doğru yola yönəlt. Amma sonra mən bidət kitablarını oxuyuramsa, düzgün olmayan yerdə axtarıramsa, o əmələ gəlmir. Deməli, mən buradan dua eləyirəmsə və onu harada axtarmalıyam? Quranda və sünnədə axtarmalıyam ki, hasil olsun. Dua və düzgün səbəb. Dua düzgün səbəb. Ona görə burada da nə gəlir? Burada da yəni, o fitnələr çoxaldığına görə insan elə bilir ki, onun ona toxunmasınlar, onun malına toxunmasınlar deyə dinindən verəcək. Hər dəfə dinindən verir, nə qalar, heç nə? Allah qorusun. Və ona görə qorunmaq üçün də Peyğəmbər s.ə.v. nə deyir? Deyir ki, bədiru bil əməllərə tələsin. Əməllərə tələsin. Çünki əməllər nəyə səbəbdir? Qorunmağa səbəbdir. Əməllər fitnələr gəlməzdən əvvəl, fitnələr zamanı da qorunmağa səbəb əməllərə insanın sarılmasıdır. Əməllər üzərində olması qorunmağa səbəb olur. Bəli, ola bilər ki, kimsə sələfin əqidəsinə mükəmməl nail olsun, sonra o əqidədən keçsin başqa əqidəyə də. Belə ola bilər. Ya, və yaxud alimlər ola bilər ki, məsəl üçün, yolun azar gedər başqa. Azma ola bilər.
figələrə. Bəs bu sual da canı oldu ki, mən deyim də bu deyimlər yazılır. Bir kəs o gün müşriqdə sübhə gördük, tanıdığımız adam əhli sünnə olub, sonra indi olub məzhəbə. Əhli furqa. Deyirəm, mən onu qətdim nə? O vaxt Əbəşistana hicrət elədilər. Orada kim var idi mənim o hicrət eləyənlərin içində var idi? Peyğəmbər sallallahu əleyhi və səlləm gördü, iman gətirən var idi, o Əbəşistana hicrət eləyənlər. Yox, sən oraya getmə. Söhbət nədən gedir indi? Yəni, insanın yanı ki, çaşa bilər. Yəni, haqqı bilirdi, amma ki, çaşa bilmir ki. Hirakl. Hiraklı eşmisi də Hirakl. O, Abu Sufyana suallar verir. Ora ticarətə gedəndə, orada maraqlı sual. O, dəhşət idi, həqiqətən. O temanı tutur, prosto onun mülkü mani olur iman gətirməsinə. Abu Sufyandan gələnləri Abu Sufyanı önə keçirir. Arxasında o gələnləri qoyur. Və deyir ki, əgər Abu Sufyan yalan desə, arxadan əlinə deyir ki, düz demədi. Yəni bilinməsin də kimdir, sonra onları cəzalandırmasın. Orada bir çox suallar verir. İndi nə tərdir sizin aranızda döyüşdür ki, ərhəbul beynə sicəl, hər müharibiz aramızda sicəl, gəh biz olduq, gəh onlar udurlar. Və onlar artırlar mı? Deyir, artırlar. Və deyir, onlardan biri imana gəldikdən sonra ona olan qəzəbindən, o əqidəyə, imana qəzəbindən dindən çıxır mı? Deyir, yox. Xeyli suallar gəldi, çox maraqlı hədisdir. Sonra bu suallar qurtarandan sonra Hirakl başlayır cavablandırma. Cavablandırır, yəni onun sualları götürəndən sonra, yəni tutur ki, bu peyğəmbərdir. Sallallahu əleyhi və səlləm. Deyir ki, peyğəmbərlər də belə oldu. Onların dəvəti get-gedə artır da, onlara tabi olanlar. Sayı çoxalır və həmçinin, yəni onlardan biri də elədir ki, qəlbinə də iman yerləşəndən sonra, düzgün əqidə oturuşandan sonra ona nifrət eləyə çıxmır. Ola bilər insan azır, haramlara düşməsi başqa. Amma bir var ki, insan yəni ona o əqidəyə nifrət edərək başqa əqidəyə keçməsi mümkün deyil. Demək keçirsə, demək o hələ demək ki, o əqidəyə hələ düzgün alma. Amma haram ola bilər. Məsələn, ola bilər əqidəyə gəlib, sonra nə olub? Sonra harama düşüb, azıb, nəfsinə tabi olub. Amma bir də var, məsəl üçün, onu aşağı sayıb, başqa batilini üstün görər, ona keçməsi yoxdur. Çatır mı? Yəni, hər bir adam aza bilər, yəni azmanı aza bilər, nəfsdir. Amma bir də var ki, onu o etiqad elədiyi şey var da, yəni onu aşağılayaraq başqasını tuta bilməz, yəni düzgün əgər gəlib, düzgün əqidəyə gəlibsə. Məsələn, nə qədər nə qardaşlar var ki, raficiliyidən gəliblər. Məsələn, 1000 dənəsindən bir dənə sahib etməsən ki, əhli sünnədən keçsin. Əsas orada incəlik tutduza incəlik nədir? Yəni azma aza bilmir. Məsələn, Qasim Abdullah Qasim adında birisi var idi. Abdullah Qasim. Saudiyada. Yəni onu dəhşət tərifləyir ki, o nətər insan idi da, yəni müşriklərə yəni bidət əhlinə çox güclü rəddiyələri olan bir adam idi. Yəni ateist oldu. Ali. Hansı universitetdə? Abdullah Qasim. Hansı universitetdə dərs deyirdi? Şeyx oldu. Bəs mən biz insan hamımız bütün gün dua eləməliyik o duanı ki, ya Rəbbim, sən bizim qəlbimizi din üzərinə sabit. Bəli, bəli. Bəli, bəli, bəli. Əgər peyğəmbər sallam eləyirsə biz kimik ki? Hə, yox, hə, yox. Dua eləməliyik. Hə. Allah korusun ki, başımda nə işləyir? Əlbəttə, əlbəttə. Çünki insanın azması adi bir andır. Allah razı olsun mənim. Amin cümləmişdir.